Bir daha salam. İkinci görüşümüzdür. Bugün ben size danışacağım. SQL komandolarında şartlar, MetaSQL statementleri yazanda şartlarınızı bilmem lazımdır. Geçen defaki görüşümüzde biz neden danıştık? Ümumiyyətlə SQL nedir? Oracle SQL nedir? Database nedir? Ve məlumatınızı çıxardıb baxmaqlar. Yani sadece select statementdən danışdıq. Select statement'in aslında başka elementler de var. Hansı ki, mesela bugün biz danışacağız veya hissesi veya her hansı bir şart koyması istifadə olunur. Mesela cədvəldə tutaq ki, yüzlərlə data var, yüzlərlə sətir var. Bu sətirlərdən mən istəyirəm hansısa bir şart ödəyənini gətirim. O zaman biz şartımızı hara yazacağız veya statement hissesini. Keçən dəfə dediyim kimi, mən indi yenə sizə göstereceğim, praktik olarak bunu göstereceğim. Ve müəyyən aralarda fasilə vereceğim ki, suallarınızı verə bilirsiniz. Maksimum çalışaq, suallarımızı çatda verək. Eğer yani deyirəm, büyük bir cümləmiz olarsa, çatdıra bilməyirsə fikrimizi, onda səsinizi açıb sualınızı deyə bilirsiniz. Deməli, zəhmət olmasa bura hal-hazırda qoşulu olanlardan chat'a yazabilirsiniz. Kimler SQL Developer ile işleyir? Kimler LibSQL ile, yani online şekilde işleyir? Bir zahmet yazarsınız da, yazın zahmet olmasa, ben baxım görüm çoxluq neyle işleyir? Onun üzerinde görsəlim misallar əsasında. SQL. Başka? Məsləhət belədir ki, yəni LibSQL rahatdır. Adi telefondan da girib, browser harda, internet harda varsa oradan işlədə bilərsiniz. Amma yaxşı olar ki, vaxtınız olduğu vaxtı Oracle'ın özünü install edib, Oracle 18'i install edə bilərsiniz rahat. Eləyib SQL Developer'dan qoşula bilərsiniz. Başkaları yazmadı. Belə çıxır ki, ya çatı görmürsünüz, ya da yazmağa imkan yok. Okey. Yaxşı. Mən onu da SQL Developer üzerinden göstereceğim. Ama eyni şeydir. Yani. Komandalar eyni şeydir. Kimsə LibSQL ile işleyirsə, çətinlik olsa mənə deyər. Veya grupa yazar. Veya indi sualını yazar. Onun için mən share edirəm SQL Developer. Bu mənim SQL Developer proqramımdır. Sizin için ben de Oracle Database'e koşulmuşam. Ve HR user'dan koşulmuşam. HR user'i altında, yani HR schemasında, şemasında olan table'lar üzerinde ben misallar göstereceğim. Employees, departments vs. İlk kesen defa öğrendiğimiz veya kimler söylenmişse tekrar olduysa select, mesela ulduz yazırdı from employees cədvəli var. Karşısında HR yazmağımız vacibdir, eğer LibSQL ile koşulursa. Çünkü LibSQL HR üzerinden koşulmur, başka bir üzerinden koşulur. Mütləq yazmaq lazım. Mən isə HR ile koşulmuşam, yazmasam da işleyeceğim. Herhalde yazırım. Tam olsun. Mərumat. HR ile connection getdim. Gördüyünüz kimi burada bir neçə sütun və baxsaq, sağ düyməni vurub baxa bilərik. SQL Developer'də Controls 107 sətir var. Və yaxud da ən sona gəlib baxmaq olar ki, burada 107-ci sətirdə dayanır. LibSQL'də də aşağı gəlsəz görəcəksiniz ki, aşağıda neçə row çıxıb onu görsədir bizə. Və yaxud biz bütün sütunları yox, biz keçən dəfə dedik ki, deməli, bir neçə sütunu. Tax ki, mənə lazımdır. Employee ID, last name, salary və job ID. Bu sütunlar lazımdır. Adlarını yazıram, cədvəldə olduğu kimi həmin sütunlar çıxır. Amma yenə bütün sətirlər burada çıxır. Kantona baxsaq, görərik ki, 107 sətirdir. Okey. Aha, əsas bugünkü məqsədimiz nədir? Şərt qoymağı öyrənmək.
Employees cədvəli adına göstərdiyi kimi işçilərin məlumatlarını saxlayan bir example cədvəldir. Məsələn, deyə bilərəm ki, tutaq ki, əmək haqqısı, məsələn, salary fieldi 10.000-in üstündə olan işçiləri mənə görsün. 10.000-in üstündə, yəni əmək haqqısı 10.000-dən böyük. SQL-in birinci hissəsini olduğu kimi yazırıq. Yaxşı olar ki, aşağı keçəsiniz. Məsələn, səliqəli olması üçün from-u da ikinci sətirdən yaza bilərsiniz. Fərq edəməz. Nöqtə vergülə qədər eyni sayılır. Where-ni də növbəti sətirdən yazmağımız yaxşıdır. Where dediyimiz şərti qoyuruq. Olduğu kimi. Sən burada salary sütunu var, salary fieldi var. Mənə lazımdır salarisi 10.000-dən böyük olanlar. Yəni salary sütununda maaş 10.000-dən böyükdürsə, bəli, onlar çıxsın. Adi, orta məktəbdə bildiyimiz böyük işarəsi. Salary böyükdür. 10.000. Və salam. Nöqtə vergül. Mən icra edəcəm. Çatda. Çatda hərdən bir nəzarət edəmək istəyirəm. Çatda görmürəm. Bəli, Excel-dəki filter funksiyona oxşuyur. Bəli. Deməli, salarisi 10.000-dən böyük. Bu nə deməkdir? Artıq gedib yoxlayacaq SQL. Tax ki, burada King var, employee 100 olan. King-in salarisi 24.000-dən böyükdür. Yəni, bu şərt true-dur King üçün, bu sətir üçün. Bu sətiri çıxaracaq. Bu sətirdə çıxaracaq. Məsələn, burada 103 olan employee-disi. Salarisi 9.000-dir. 9.000 böyükdür mü 10.000? False şərtidir. True deyil, ona görə çıxmayacaq. Hansılarda true-dursa, onlar çıxacaq. True, false artıq bu bir bull cəbrinin elementləridir. Yəni, şərt ödənirsə true-dur, ödənmirsə false-dur. Bunları araşdırıb baxa bilərsiniz. Yəni, sual yaranarsa verərsiniz. Gördüyünüz kimi 14 sətir çıxdı buradan. Biraz böyük şirklə göstərək. 14 sətir. O deməkdir ki, cəmi bu cədvəldə 14 sətirdə salary böyükdür 10.000 şərti true olur. Yəni, burada kimlərin maaşı 10.000-dən böyükdür. 10.000 dollardan böyükdür, məsələn, azərindən böyükdür. Ədədinin ifadəsi. Və yaxud, böyük olduğu kimi, kiçik də deyə bilərik. Sən deyərik ki, kimlərin maaşı. Mən kopyalayıram ki, biraz vaxtı udaq biz. Kimlərin salarisi 10.000-dən kiçikdir. İzra edirik. Mən F9-u basıram və yaxud Ctrl Enter eləmək olar demişdim və yaxud da burada bu işarəni Run Statement işarəsini, button-ını basmaq olar. Ki, burada da oldu Count 89. Yəni, yerdə qalanlar 89 dənədir. Hansı ki, 10.000-dən kiçikdir. Məsələn, mən deyirəm ki, şərt qoyaq. Department ID sütunu var employees-də. Department ID. Department ID sütunu var. Adi halda baxaq, görək burada hansı qiymətlər var. 90, 100, 30, 10, 20. Bu cür qiymətlər var. Bu cür qiymətləri üzərində şərt qoymaq üçün, məsələn, deyirəm ki, bu nəyə görsədir əslində departament ID? Biraz məlumat verim. İşçi hansı neçə ID-li departamentin əməkdaşıdır? Neçə ID-li şöbənin əməkdaşıdır? Department cədvəldə var. O department cədvəlində bizdə nələr var? Hansı ki, şöbələrin adı və ID-ləri var. Həmin ID-lər bura yazılır. Və ya, deyirəm kimlərdə ki, department ID tutaq ki, bərabərdir, olsun 90. Department ID-ləri 90 olur. Bizə lazım. Baxın, 3 sətir var ki, yəni 3 adam var ki, onların department ID yerində 90-dır. 90 deməsən, desəm ki, 80 dayananları versin, onda 80 dayananları. Yəni, bu qədər sətirdə sətir sayı, kontrols, 34 sətir. 34 sətirdə
Department ID sütununda 80. Yani ona göre 34 sətirdə mənim bu şərtim true olub. True. Okay. İndi burada böyükdür, kiçikdir, böyük bərabərdir, kiçik bərabərdir. Yəni rəqəm tipində, number tipində ədədlərlə nə müqayisələr bilirsinizsə onları edə bilərsiniz. Məsələn, belə bir məsələ var. Tutaq ki, deyirəm department ID-si 80-dən fərqli olanlar. 80-dən fərqlini bu cür də yaza bilərsiniz. Bu cür də yaza bilərsiniz. Eyni şey. Adi, məsələn, Java'da falan da olduğu kimi Nida bərabər yazsız fərqli demişdir. Hətta başqa forması da var. Sadəcə başqa açdırmaq üçün demirəm onu. Özünüz oxuyanda artıq sistemli onu görəcəksiniz. Bu rəqəm tipli ümumiyyətlə dataların işləmək üçündür. Böyükdür, kiçikdir. Riyazi müqayisə əməllərini istifadə edə bilərik. Məsələn, maraqlı olar ki, sizə maraqlı ola bilər ki, tax ki, mən deyirəm, job ID-ləri IT ilə başlayanlar. IT olsun. Onu da department ID yazmayacağım. Şərti nəyə qoyuramsa onu yazıram. Job ID. Burada ID sözünü görsəz də belə, varçar 2 tipindədir, mətin tipindədir. Yəni, sizi çaşdırmasın. Job ID hərflərdən ibarət. Hələ nə ilə başlayır, nə ilə bitir, onu demirəm. Bərabər də tutaq ki, IT prog var burada. IT prog. IT prog. Bərabər də IT prog olanlar. Dersin. IT prog olanlar. Hərflər də, yəni necə rəqəmlər, hərflər də müqayisə oluna bilir. Sadəcə hərflərdə sizə bəzi şeylər maraqlıdırlar. Search edəndə nə ilə başlayır, nə ilə bitir, içərisində hansı simvollar var, falan var. Onlar aşağıda deyəcəm, o like operatorudur. Bura qədər sualı olan var mı? Zəhmət olmasa yazsın. Bura qədər sualı olan var mı? Yoxdur. Buyurun, sual verin. Verin sual. Necə department ID-ləri çıxara bilərik ki, həmin departamentdə salarisi 10 minlər böyük olan employlar var. Bəli. Bu artıq iki şərtin birgə qoyulmasıdır, Cəlal bəy. Bunu mən aşağıda göstərəcəm. İstəyirsiniz, indi göstərdim. İndi ki, sual vermişsiniz, indi göstərdim. Deməli, Cəlal bəy istəyir ki, maaşı, salarisi 10 minlər böyük olsun, və departamentdə, həmən departamentdə, yəni departamentdə hansısa şərt qoyaq, bir də salariya hansısa şərt qoyaq. İkisi də ödənsin. Məsələn, xüsusiləşdirək şərti biraz. Deyək ki, bu selektimizdir. Tax ki, və-yə. Hansısa departament yox, xüsusi departament seçək. Department ID-si. Bərabər olsun. 90 60 yazaq. Gözümüzün qarşısında olan bir şey yazaq. Çaşdırmasın bizi. And deyəcəm indi. And nədir? And salarisi tutaq ki 6000-dən kiçik olanlar. Bərabərdir. Kiçikdir. 6000. Cəmi 3 sətir qaldı. Yəni, 2 şərt eyni vaxtda ödənən cəmi 3 sətirdə var. Bu da nə deməkdir? Biz istəyirik ki, elə sətirlər çıxsın ki, department ID-si 60 olsun, salarisi 6000-dən kiçik olsun. Ki, salarisi 6000-dən böyük qoysaq, o deməkdir ki, bir belə cəmi sətiri var,
Salar ise 9 bindi. Department ait ise 60. 9 bin 6 binden bölüştü. 60 da beraber de 60. Burada artık bu cəbrini bilmək lazımdır. Bu məntiqini daha doğrusu. And or məsələsi var. Nə vaxt iki şərtin arasında and yazılır, nə vaxt or yazılır. Bunu bilmək sadədir, amma sadə olduğu qədər də belə deyək, gərək biz öyrəşək bunu, mexanikləşsin bizdə. O qədər də biraz vaxt alası bir şeydir. Siz istəsəz and or məsələsini bu məntiqinə görə or məntiqi toplama deməkdir, and məntiqi vurma deməkdir, elə öyrənə bilərsiniz. Və yaxud da elə and or'un özü ilə. Əgər bizim verdiyimiz hər iki şərt zəruri şərt sayılırsa, zəruri şərt nədir? Yəni, hər ikisi mütləq ödənməlidir. Elə sətirlər çıxacaq ki, həmin sətirdə verdiyimiz iki şərtin ikisi də ödənməlidir. Bu halda and yazacaq. Yox, əgər desək ki, ikisindən birinin ödənməsi bizim üçün bəs edir, onda or yazalım. Məsələn, yazacağım ki, department ID bərabərdə 60, or, department ID bərabərdə 90. Ki, iki şərt yazmışam, orla yazmışam. Or plus da artırır. Yəni, department ID-si 90 olanlar, bir də 60 olanlar çıxsın. Ki, and isə hər iki tərəf true olanlar çıxır. Yəni, hər iki tərəf ödənməli. And nəticəni sıxır, azaldır, or isə nəticəni artırır əksinə. Sual, department ID 60, or department ID 90, belə. Bəli, bəli, artıq siz cavabını verdiniz. Olaq yaxşı. Vacib deyil bir sütuna olsun. Məsələn, yuxarıdakı şərti mən and-i or-la əvəz eləsəydim. And, or. Yazıram, department ID 60 olan və yaxud salar isə 6000-dən böyük olan. Yəni, hər iki şərtin ödənməyinə ehtiyac yoxdur. İki şərtdən biri ödənsə, mənim üçün o sətri gətirəcək. Burada sətirlərin ID-si, department ID-si 90-dır. 90, məsələn, biz verməmişik şərtdə, 90 olanları istəmirik. Amma salar isə 6000-dən böyükdür, ona görə bunları gətirir. Yəni, iki şərtdən biri ödənsin heç olmasa, ora demək. Məsələn, bu 60 olanlarda department ID-si 60-dır, ikinci şərtə baxmağa ehtiyac yoxdur. 100 olanlarda birinci şərt false-dur, ikinci şərt true-dur. Ümumiyyətlə, mən sadə deyirəm, çox istəmirəm detalına gedim. Yəni, sonra kimin sualı qalsa, deyər, izah edəyərik. Deməli, or nə vaxt ordur? Deməli, məsələn, A şərti, or, B şərti. Nə vaxt ordur? Nə vaxt true-dur? True o vaxtdır ki, true o vaxtdır ki, deməli, A da true olsun, belə yazıram. B də true olsun. Ki, true olsun. Yəni, hər iki şərt ödənərsə, onda true-dur. Qalan hallarda nədir? True deyil. Ya false-dur, ya da null deyilən bir şərt var. Onu da mən başlayan kimi istəmirəm üstünə qoyun bu şeylərin. Hər hansı bir dəyəri, sütunu null-la müqayisə edirsənsə, o şərtin cavabı null-dur. Ona toxunacaq. Vacib bir şeydir. Bəs A, mən oru yazdım, üzr istəyirəm, bu əddə. Enddə, yəni hər iki tərəf true olarsa, onda true-dur. Əks halda true deyil. Orada isə iki tərəfdən biri true olsa, bəs edir ki, bu cavab true olsun. Ki, deməli, nə vaxt false-dur? Nə vaxt false-dur? Deməli, o vaxt false-dur ki, A bərabərdir false, B bərabərdir false. Qalan hallarda true-dur. Amma yenə deyirəm, null məsələsi var ortada. Onu mən göstərəcəm sizə. Nəyisə null-la müqayisə edəndə, orada null bir şərt çıxır, yəni bilinməyən və yaxud null şərtdir, deyirlər ona. Okey. Deməli, belə. Deməli, belə. Yəni, burada
2 şart yox, 3 şart, 4 şart, 5 şart. İstənilən qədər şart yanaşı düzmək olar. Fərq eləmir. Məsələn, deyirəm ki, Department ID-si 60 və yaxud 90 olanlar, maaş isə, salary isə böyükdür. Salary isə böyükdür. Tutaq ki, deməli, 10.000 olanlar. 10.000 olanlar. Burada nə yazacağım? End yazacağım. Salarisi mütləq 10.000 olmalıdır. Department ID-si isə ya 90 ya da 60 ola bilər. Bunu mən mütləq mötəzdə yazmalıyam. Niyə? Çünki end məntiqi vurma olduğuna görə, bunları araşdırmağımız yaxşı olardı. Məntiqi vurma, niyə məntiqi vurmadı? 1-0 məsələsinə gələndə, true 1, false 0 olanda, vurma kimi end istifadə edilmək olur məntiqin. Or plus, yəni toplama deməkdir. Biz bilirik ki, riyaziyyatda toplama or toplamadır. Birinci vurma əməliyyatı, yəni vurmanın tərəfləri vurulur, ondan sonra toplama əməliyyatı olur. Yəni mən istəyirəm toplasın, yəni birinci or işləsin. Daha doğrusu, department ID 90 ilə 60 bir yerdə işləsin or məntiqinə görə və sonra salary mütləq olsun. Ona görə mən department ID-ləri salıram mötərizəyə. Department ID-si 60 ya 90 olan maaşı 10.000-dən böyük olan. Belə bir şərt yazılır. Yəni, belə cəmi 3 dənə sətir. Amma mən burada mötərizə qoymasaydım, bu nədir? Bax, buna həmişə diqqət edin. Mötərizə qoymasaydım, o deməkdir ki, department ID-si 60 olanlar və yaxud Department ID-si 90 və salarisi 10.000-dən böyük. İkisi bir yerdə ödənəcək, əndə görə. Ənd hər iki tərəfini magnet kimi birinci çəkir. Burada sətirin sayına baxalım. Burada 8 sətir, yuxarıda isə cəmi 90 sətir. 3 sətir, daha doğrusu. Niyə burada 8 sətir çıxdı? Onun görə ki, 8 sətirdə ya Department ID 60-dır, baxalım, bunlarda 5 sətirdir. Ya da ki, eyni zamanda department ID 90, salarisi 10.000-dən böyükdür. Bu aşağı çıxanlar 5 sətir, ancaq department ID-si 60 olduğunu görəcək. Burada ehtiyatlı olmaq lazımdır. Eyni selekti kopyalayıram, eyni məntiqi saxlamaqla end mötərizəyə alıram. End mötərizəyə almaq, mötərizəyə almamaq kimi bir şeydir. End mötərizə oldu, olmadı, eyni cür işləyir. Amma ilkin vərdiş edincə, yəni belə qoymaq istəyirsə şərtdir ki, bəli, həqiqətən də sizə department ID-si 60 olanlar hamısı lazımdır. Bir də üstə gəl, department ID-si 90 olanlardan salarisi 10.000-dən böyük olanlar. Onda bu cür yaza bilərsiniz və mötərizəni də çaşmamaq üçün qoya bilərsiniz. Amma bilin ki, mötərizə qoymasazsa, end bir yerdə ödənir. Bu da bir neçə şərtin tətbiqi. Mən istəyirəm, sualınız varsa, sualınıza cavab verim. Baxım yazılana, yəni 60 cavabı ödənilsə, true olur, bəli, orada. Mötərizə olmasa, fərqli cavab çıxırdı, deyəsən. Komp oxuya bilmir sıra ilə. Mötərizə olmasa, birinci end işləyəcəkdir, sonra or işləyəcəkdir. Yəni, hər bir deməli, əməliyin true və yaxud or və yaxud end, hər bir əməlin prioritetliyi var, yəni hansı prioritetcə daha üstünlük dərəcəsi var. Məsələn, riyaziyyətdə necə var? Tutaq ki, birinci vurma bölmədir, sonra toplama çıxmadır. Burada da eyni cür end vurma kimi hesablanır, or toplama kimi. Amma məntiqi vurma, məntiqi toplama əlbəttə ki. Sual görmürəm mən, sual görməsəm davam edəcəm. Yoxdursa sual davam edəcəm. Olan oxşam. Yoxdur. Deməli, burada nə ola bilər? Ənddən oradan söhbət düşmüşkən, biz sadələrindən götürək. Taxşidirəm, IT Proc, Zobaydisi. Zobaydisi, IT Proc olanlar var. Bir də bu şərtin əksi lazımdırsa mənə. Not yazacaq. Not. Not job ID, IT proc.
Yani bu şart ödənməsin. Yerdə qalanlar yani. 102 sətirdə Zobaydı IT Pro deyil. Yani bu şartın tersi demektir. Çaşmanın karşısını almaq için burada mötərzidə yaza bilirsiniz. Mötərzidə not yaza bilirsiniz. İstənilən şartı. Mesela en sonuncu şartımız var idi. Bu şartı bir daha təkrar edirəm. Deyirəm ki, belə bir şey var. Department ID 60 olan və yaxud Department ID 90 olanların içində salarsa onunla bir olan. Deyirsiniz ki, bu 8 sətirdən başqa yerdə qalanlar çıxsın. Yəni, əslində nə deməkdir bu? Bu şərtin əksi mənə lazımdır. Bu şərtin əksi mənə lazımdır. Bu şərtin əksi nə deməkdir? Not yazırıq sadəcə qarşısına. Not. Və hamısını da mötərizə alırıq. Not hamısına aid olsun. Not 8 minus 107 bərabərdir. Neçə sətir? 98 sətir buradadır. Deməli, başqa nə ola bilər? Niyə 98? Burada bir null var. Department ID-si null olan var bu cədvəldə. Ona görə 98 əslində. 107-dən 8 çıxanda 99 qalır. Buna gəlin, mən sizə görsədim. Hansıdır? Bir sətir var ki, employees where department ID is null. Is null da bizim üçün təzə operator oldu. Bir nəfər var ki, onun department ID yerində null yanı. Mən null-ı tapanda niyə is null yazdım? Kimin department ID-si null-dır? Kim deyər, niyə is null yazdım? Niyə bərabərdir null yazmadım? Soruşuram. Bilən varsa yazsın zəhmət olmasın. İnteraktiv edək biraz. Şey olmasın. Ancaq mən danışmayayım. Hər ikisi or olduğu hala məhsəti. Baxarıq indi ona. Hər ikisi or olduğu hala. Baxarıq indi. Düzgün sualı hələ başa düşməmişəm. Amma baxarıq. Hər ikisi or olduğu hala. Yadda saxlayıram. Sualı bir də verəcəm. Varçar olduğuna görə deyirlər ki, bərabər dinal işləməyəcək. Dərsə niyə az adam qoşulub? Yaxşı sualdır. Yaxşı sualdır, ancaq mənə olan sualdır yəqin ki. Bilən var burada, niyə? Bərabər dinal işləməyəcək. Bir nəfər yazır varçar olduğuna görə. Fərq eləmir. Müqayisə elədiyimiz varçar da olsa. Müəllim, deyəsən, orada elə bir ki, null qiyməti, necə demək, yəni nə yazıdır, nə də ki, orada sadəcə olaraq boşluqdur da. Ona görə də biz həmin is null yazaraq həmin boşluğu axtarmaq istəyirik. Bəli. Yəni, varçar tipi deyil o. Boşluq qalmaq, bəli, varçar tipi deyil, bu bir. İkinci, name də deyil, obisi də deyil. Heç bir data type-i yoxdur. Bütün data type-larda null ola bilər. Null o deməkdir ki, həmin xanada qiymət yoxdur. Və istənilən bir şeyi bərabərdir null yazsa, or null yazsa, böyükdür null yazsa, kiçikdir null yazsa, fərqlidir null yazsa, cavab unknown olacaq. Yəni, bilinməyən bir cavab. Cavab null deyirlər adətən də. Yəni, true olmur. Bərabərdir null da true deyil. Baxın, bərabərdir null yazsam, heç bir şey çıxmayacaq. İndi fərqlidir null yazıram. Fərqlidir null yazıram. Nida ilə yazıq. Yenə heç bir şey çıxmır. Ki, amma is null yazdım. Deməli, bir sətir çıxdı. Is not null yazacağım. Is not null yazacağım. Yerdə qalan 106 sətir çıxacaq. O deməkdir ki, yəni heç biri null deyil. Bəli, düz deyirsiniz. Null heç bir şey deyil. Ona görə Oracle-da biraz ayrıblar. SQL-də ayrılıb ki, is null var. Bərabər null yoxdur. Saçmamaq üçün. Bir də bayaq sual var idi. Hər ikisi or olduqda hala baxaq, olduğu hala baxaq. Burada nə demək istəyirsiniz? Mümkündürsə mikrofonu açın, iki kəlmə ilə başa salın məni, zəhmət olmasa.
Şəhbən, mümkünsə yuxarıdakı şərtdə hər ikisini orla yoxlayardıq. Aha. Or və and əvəzinə hər ikisini orla. Sadəcə nəticə maraqlıdır, necə çıxacaq? Burada. Burada hər ikisini orla. Deməli, mötərzəni silək, hamısı ordusa mötərzənin bir önəmi yoxdur. Bu nə deməkdir? O deməkdir ki, ya department ID-si 60 olsun və yaxud department ID-si 90 olsun və yaxud salari 10.000-dən böyük olsun. Nəticə? Nəticə? 19 sətir. Məsələn, bu department ID-si 90-dır. Bəs edir bu şərt. Burada department ID-si 60-dır. Bu şərt bəs edir. Burada var ki, department ID-si 100-dür. Bu çıxıb ikinci şərtində hesabına. Salarisi 12.800 oldu. Bax buna. Ən çox sətir sayı burada çıxa bilər. Hamısı orada. Yəni, çoxlu şanslar verdik. Deyirik ki, çoxlu parametrlər verdik. Deyirik ki, department ID 60 ola bilər. Department ID 90 ola bilər. Salarisi ondan böyük ola bilər. Bax deyirdik ki, department ID-si məsələn burada 60 ola bilər. Bir də department ID-si 90 olanlardan ancaq salarisi ondan böyük ola bilər. Burada şərt fərqlənə bilər. Yəni say fərqlənə bilər. Baxın. 18 çıxır burada. Bayaq şimdi 19, burada 8 sətir çıxır. Konkret fərqlənir. Yuxarıdakında isə haradaydı? Burada. Or and. Notla yazdıq. Aha, burada isə deməli birinci or işləyir, sonra bu and işləyir. Mötərizə ilə bunun fərqi nədir? İstəsək ki, oru mötərizəyəlik, bu başqa məsələdir. Or işləyir və or bir yerdə işləyir və əndi işləyir. Burada çıxanların hamısı salari sonundan böyük. Çünki əndin bir tərəfi budur. Bir tərəfi isə bunun ikisi bir yerdədir. Suala cavab verə bildin? Bəli, çox sağ olun. Buyurun, buyurun. Deməli, gəlin biz davam edək. Mən axırda sizə o şərtin nal qaytarması ilə fos qaytarması nə deməkdir? Hələ ki, ola bilər ki, məsələn, sual yaranıb, yaranmayıb. Mən onu sizə izah edəcəm ki, biləsiniz nə deməkdir. Vacib şeylər. Tutaq ki, bu şərti belə yazmaq olar. Hansı şərti deyəcəm? Notsuz. Deməli, department ID ya 60 olsun, ya da 90 olsun. Bunu başqa yazmaq olar bu cür. Belə, baxaq neçə sətirdir? 8 sətir. Onun əvəzinə yazmaq olar ki, department ID in operatoru var. In. Department ID in. 60 və 90. 60 və 90. Yəni, department ID 60 ola bilər. Bir də 90 ola bilər. Oradan bunun heç bir fərqi yoxdur. Eyni mədik. Sizə necə rahatda elə yaza bilərsiniz. Sadəcə burada kompaktdır. Biraz da oxunaqlıdır da. Yəni, oru oxuyunca, məsələn, 5 dənə qiymət olsa, ya 60 olsun, ya 90, ya 100. Burada çox biz or yazası olacaq. Burada amma rahat yaza bilərik. 100 olsun, məsələn, 110 olsun. Ki, belə eləmək olur. Aydın? Belə eləmək olur. Row count 16 sətir. Not var, bir də not in var, bir də not in var. Not in, məsələn. Not in də onun tərsidir. Bunlar olmayanlar. Row count 90 sətir. Bunlar olmayanlar. Sonra nə var? Sonra belə bir şey yaza bilərik. In not in bunu yazdı. Between var. Məsələn, deyirəm department ID-si between in, between, bunlar ayrı-ayrı operatorlardır. 60 and 90.
Bu demek değil ki 60 ve 90 olanlar. Bu demektir ki bu ant bitvinin endidir. Səhv saniye yukarıda kentinin. Bitvin varsa bu entürü başka bir yerine kəsb edir. O demektir ki department ID'si 90'dan 60'dan 90'a kadar olanlar yani. Bu range'dir. Interval. 60, 70, 61 varsa 61'de 80, 90 yani özlerde daxil olmaqla 60 ve 90 daxildir. Bu burada 60 90 daha doğrusu 60, 80, 70. Çünkü her üçü var. 60, 70, 80, 90. Her dördü var. Bitvin. Bitvin olduğu gibi bu range'den kenarda olanlar da var. Bu range'den kenarda olanlar not bitvin. Not bitvin. Çünkü o demektir ki apartment ID 60'dan 90'ın arasında olmasa. Ya 60'dan küçük ya 90'dan büyük. Mesela 90'dan büyüklerdi, 60'dan küçüklerdi. Vesaire veriyor. Sonra bir mesele var. Sonra bir mesele nedir? Bu esasen stringlere koyulan şartlarla bağlıdır. String deyəndə mən yani sətir tipini nəzərdə tuturam. Metin tipi, serbest metin tipi. Vaya, bir an tutaq ki, job ID'si job ID like operatoru var. Görək burada nə job ID'ləri var? Məsələn, ST ilə başlayanlar olsun. ST man var, ST clerk var. Başlasın ST ilə. S və T. Sonra faiz yazırım. Sonu nə olur olsun? F9. Baxın, ancaq ST ilə başlayanlar. Amma ST'dən sonra fərqlənir. Burada mendir, mendir. Burada isə başqa sözdür. Okay. Yəni bunun da yanında ən doğru yazıb nələrsə eləmək olar. Və yaxud deyə bilərəm ki, axırı K ilə bitənlər məsələn, K hərfi ilə. Faiz, yəni başlığı nə olur olsun, neçə sətir olur, nə qədər olur. Yəni başlığında neçə simvolda olsun ola bilər, sıfır simvolda ola bilər, yəni olmaya da bilər, təkcə K özü ola bilər. Və yaxud da ki, bir neçə fərqli istənilən simvol ola bilər. Bu K ilə bitənlər. Hansı ki bu K ilə bitib sonu bunları bizə verir. Ki əvvəli nədir fərqi yoxdur. SS var burada, nə bilim ST var, vəsairə var. PU var. Məsələn deyə bilərəm ki içərisində A hərfi olan sadəcə ya başlasın ya bitsin fərq etmir. A hərfi olan. Baxın, E ilə başlayanlar, bunlar isə E ilə başlamayıb, içərisində E hərfi var. E ilə bitən varsa onu da göstərəcək. Hər harasındasa sözün ya əvvəlində, ya sonunda, ya ortasında E hərfi olur. Okay. Burada indi kiçik hərfdirsə, əgər data, onda kiçiklə yazmalıyıq. Abla, burada çaşmır. Yəni, böyük-böyükdür, kiçik-kiçikdir. Dilin özünə gələndə, mən burada S-i böyüklə yazsam da başa düşəcək. Və yaxud sütun adım böyüklə, kiçiklə yazsam, fərq eləmir. Dil özü case insensitive-dir. Yəni, case-ə, böyük-kiçik hərfə yəni, registrə həssas deyil. Amma, deməli, söhbət gedirsə, datadan, literaldan, o deməkdir ki, böyük hərf, böyük hərfdir, kiçik hərf, kiçik hərf. Məsələn, bunların kodları, yazıram bura qeyd kimi, axtararsınız. ASCII cədvəli var, table. Baxa bilərsiniz orada simvolların kodlarına. Mən çox vaxt aparmayayım ona. Onu da mən desəm, artıq bizim o bir saatimiz ancaq boşuna gedər. Ona baxmaq mümkündür. Yəni, bir cədvəldir götürüb baxacaqsınız. Yenə sualınız nə vaxt olsa, kanalımızda yaza bilərsiniz və yaxud dövbəti görüşümüzdə verə bilərsiniz. Aha. Like. Bir də bir məsələ var. Məsələn, like-da iki meta simvol var. Buna meta simvol deyirlər. Yəni, meta karakter deyirlər. Bu like-ın elə bir şey köməkçisi bir simvoludur. Bir də var like, məsələn, last name-i like, mən like-ın yerini səhv yazdım. Və last name like operatoru dırnaqlarda yazıram. Yəni, string literal yazdıqsa mütləq tək dırnağın arasında olmalıdır ki, bir tək dırnaq, bir də bir tək dırnaq. Ortada olmalıdır. Number yazanda ehtiyac yoxdur. Yuxarıda, məsələn, departmentdə idi, bərabərdə 60 yazırdıq, dırnaqsız. Çünki number tipidir.
string literal yazanda, yəni text tipi, mətn tipi yazanda mütləq tək dırnaqların içində olmalı. Tək dırnaqla başlayır, tək dırnaqla bitir. Like, deməli, deyirəm ki, birinci hərfi yox, bir dənə aşağıdan xətt, underline qoydum. Bir dənə shift treni basanda həmin şey verir. Aşağıdan xətt yazıram, ikinci hərfi ay olanlar və sonu nə olursa olsun. Ki, bunun biri bir hərf demək. İkincisi aydır. Sonunda da faiz qoymuşam, nə olursa olsun. Baxın, kingdir, bu humordur, haymordur. Bunlar hamısı ikinci hərfi ay olanlardır. Yəni, faiz nə qədər istəsən simvol gəlsin deməkdir. Bu aşağıdan xətti isə, underscore, o deməkdir ki, biri bir simvoldur. Məsələn, deyirəm ki, üçüncü simvolu ay olan. İki dənə qoyuram bu xəttə. Baxın, bir də bax. Bir, iki. İki dənə qoyuram bu xəttə. Baxaq görə, üçüncü simvolu ay olan var mı? Var. Baxın, bunların hamısı üçüncü simvolu aydır. İ hərfində, yəni. İki. Və yaxud sondan ikinci hərfi iyi olanlara baxaq. İndi qarşıda faiz qoyacağım. Sondan ikinci hərfi. Yəni, son nə olursa olsun, sondan ikinci hərfi iyi olsun. Yaxud ay olsun. Burada sondan ikinci hərf. Maris. Sondan ikinci hərf. Bu belə. Sual var mı bura qədər? Maraqlı oldu mu? Məsələn, nəyi necə çıxardım? Suallar gəlib. Mən baxım görüm suala. Suallar gəlib artıq. Həla. Baris. Proyektli yazıb, salam, məsələn, primary key olan table-ın hansı reference foreign key ilə əlaqə olmağını necə bilmək var? Mən indi bu suala cavab verəcəm. Və bura qədər öyrəndik və yəni, ümumiyyətlə, mən formatı bundan sonra belə edəcəm. Axırı bir 10 dəqiqədə, haradasa, 10-15 dəqiqədə istənilən mövzudan sonra cavab verməyə çalışacağım. Bu istənilən mövzudan sonra cavab verməkdir. Foreign key, primary key, mən görsədəcəm onu indi. Burada in və or performans olaraq hansı daha yaxşıdır? In və or performans olaraq eynidir. Yəni, bacarırsa in or yazmıyor. Orun ümumiyyətlə performansı aşağıdır. Oru union all var. Mən nə baxsa onu inşallah gələcək görüşlərimizdə sizə deyəcəm. Bacarırsa siz yazın union. Union all. In və or demək olar ki, eyni performansdır. Eyni məntiq işləyir. Axşamınız xeyir, mümkün olsa tarixlərlə bağlı hər hansı bir funksiyaları göstərərdiniz. Biraz çətin gəlir tarixlər. Mən onu növbəti dərsdə göstərəcəm. Tarixlərə həsr edəcəm növbəti dərsi. Ki, növbəti görüşə qoşularsınız, Allah qoysa, orada tarixləri göstərəcəm. İndi qarışdırmaq istəmirəm. Select constraint və ya fariz cavab verib. Yox, bu budur. Primary key məsələsi. Mən primary key cavab verəcəm. Mövzuya uyğun cavab verim. Like, faiz, faiz bunu substringlər üçün istifadə edə bilərik mi? Məsələn, obj-id, like, faiz, faiz bunu. Məsələn, içərisində, job-id-nin içərisində mass substringi var. Mən bir hərif yox, bir söz axtarmaq üçün buna yerində cavab verim mən. Əlbəttə ki, əlbəttə ki. Məsələn, deyək ki, kimin job-id-sində bir hərifdən söhbət getmir. Yaxşı sualdır, yerinə düşmüş sualdır. Job ID, like, məsələn, deyirəm ki, içərisində man varsa, onları çıxartsın. Bəli, verə bilərik. Man varsa, onları çıxartsın. Verə bilərik. Aha. Birinin adını qeyd edərək siyahıya necə baxmaq olar? Birinin adını, Nazlı xanım, birinin adını qeyd edərək siyahıya salarisində necə baxmaq olar? Aha, başa düşdüm, başa düşdüm. Deməli, yəni adamın adından yəqin söhbət gedir. Və ya last name-ini yazaq. Burada first name də var, fərq edəmir mənası. Yəni, bizdə əsas SQL hissəsidir. Bərabərdir. King. Məsələn, King-in maaşını baxmaq istəyirik. Burada bütün sütunları çıxardır. İstəməsəz, təkcə yuxarıda salarisini saxlayır. Belə. Ola bilsin, siz kiminsə maaşına baxmaq istəyirsiniz, belə baxa bilərsiniz, əgər əlimizdə access varsa.
King, iki nəfər King adında adam var, last name King'dir. Onların maaşları, biri 24 minli, biri 10. Hansı King olduğunu bilmək istəsəz, yazarsınız last name. Bir də first name'i də çıxardım. Dəqiq bilin ki, adı hansıdır, soyadı hansıdır. Stephen King'de 24 mindir, amma bu Cennet King'de 10 mindir maaşda. Ümid edirəm ki, bu suala da cavab verə bildim. Sual bu mövzu ilə yoxdursa, deməli, buyurun, buyurun. Mən keçirəm sizə bir nəticənin nalla müqayisə ilə nə baş verir, onu da görsədim. Məsələn, select, deməli, sadəcə ulduz yazıram, from department cədvəli var. Departments. Veya bir bərabərdir bir. Narat olmuyor. Yani. Bir bərabərdir bir, heç bir sütun adı deyil, sadəcə bir bərabərdir bir, həmişə true qaytaran bir şərt. Oracle'da, SQL'da true false sözleri yoxdur. PLSQL'də var. Yani ona göre məcbursan ki, həmişə true qaytaran nədir? Bir bərabərdir bir, 100 kiçikdir, 10 min, nə istəyirsən yaza bilərsən. Departments-də cəmi 27 sətir var. Bir bərabərdir bir, həmişə true-dur. 27 sətir mənə qaytarır. Yazsam ki, məsələn, bir bərabər deyil bir. Bu false şərtdir, əlbəttə ki, bir-birə bərabərdir axı. Və heç nə qaytarmayacaq. Bir de yazıram ki, bir bərabərdir null. Bir bərabərdir null şərti true deyil. Ona görə heç nə qaytarmadım. True olsaydı, yenə xatırladıram, true şərtdir. Qarşısına yazıram, həmişə true-dur. Cədvəldə nə sətir var, hamısını mənə verəcək. Çünki cədvəlin heç bir sətirinin asılı deyil, bir bərabərdir bir. Bu həmişə false-dur. Heç bir sətir qaytarmayacaq. Bu isə həmişə nədir? Null-dır. Və yaxud unknown deyirlər. Mən null kimi bunu vurgulayacağım. Şərt unknown'dur. Nə true deyil, nə false deyil. Bu maraqlıdır. Sual versəz ki, biz nə bilək ki, bu false deyil? Yəni, false-da da heç nə çıxmır, amma null yazanda da heç nə çıxmır. Mən belə bir şey deyə bilərəm sizə. Deyə bilərəm ki, bunların hamısını kopyalayaq. Hamısını kopyalayaq. Verək belə. Burada bir xətt qoyuram, ayrıca özüm üçün yaddaş. Not nə idi? Şərtləri tərsinə çevirirdi. Not true-nu false-a çevirdi. Heç nə çıxmadı. Yazıram bura. Not true. Bərabər oldu false. Burada not bir bərabər deyil bir. Bir bərabər deyil bir. Fərqlidir bir. False-dur. Not of false-u nə edəcək? True edəcək. Not false bərabərdir true. Ona görə burada bütün sətirləri çıxacaq. True şərtdir. Burada isə not yazacağım. Not. Not bir bərabərdir null. Yəni not unknown. Və yaxud not null yazsam, yəni is not null kimi bunu başa düşmündə. Yəni not null'ın notu nədir? Yəni null şərtinin notu nədir? Və yaxud not unknown nə deməkdir? Elə bu özləridir. Null və yaxud da unknown. Unknown şərtləri. Niyə? Yəni işte. Yəni notlusu da heç nə qaytarmır, notsuzu da. Əgər false olsaydı belə, false-un not olanda true-ya çevrilir. Hamısı qayıdır şərtlər. Amma burada not da olanda fərq edəmir. Bu deməkdir ki, bu şərt nə true qaytarmır, nə də false qaytarmır. Nə qaytarır? Unknown, bilinməyən, qeyri-müəyyənlik bir şey. Və yaxud da ki, null deyə bilərik, qaytarır. Bugünkü mövzunun, mövzumuz bura qədər. Sual varsa bugünkü mövzudan verin, yoxsa bayaqki yoldaşın sualını cavablandıracaq və istənilən mövzudan sual verə bilərsiniz SQL əhatəsində. Bir bərabər də null cavab qaytarırsa, nulla bir, null da bir dəyərdir. Bir bərabər də null cavab qaytarmır, yox. Bir bərabər də null cavab qaytara bilməz. Bir bərabərdir bu, cavab qaytara bilməz. Heç o. Hansı cədvəldən verirsən, haradan verirsən, ver qaytara bilməz.
Sual var mı? Sual yarandıqsa verin. Mən keçirəm bayaqçı suala. Deməli, bayaqçı sual belə idi ki, iki cədvəldə relation'ı tapmaq üçün user constants və table name in table 2 deyək ki, parent key bilirik, amma delete edəndə error verir ki, referent child var. Əla, əla sual. Deməli, Fariz bəy. Fariz bəy, sizin sualınız budur ki, iki cədvəl var. Məsələn, bizdə kim var? Select olduz from departments. Bir də var. Select olduz from employees. Okay. F9. Employees, burada department aidlər var. Mən sadəcə əzbərə bilirəm, yəni işlətmişəm, bilirəm ki, onlar bağlıdır departmentsdəki department aidə. İndi nə edirəm? Bu yenə mövzumuzdan kənardır. Ona görə mən burada hansısa statementi işlətsəm, kimsə bilsə bilməsə narahat olmasın. İndiyə qədər də əsas mənə lazımdır ki, biləsiniz bizim proqramla gedən. Insert into departments deməli department ID bir də department name. Bunların ikisini istirəm edəyəm. Deməli yox, gəlin belə eləyək. Mən insert eləmirəm. İnsert eləmirəm. Gərək onda employees də insert eləyəm. Sadəcə delete from departments deməli qovaya tutaq ki department ID bərabərdir 60. Ki 60-ı silmək istəyirəm. F9 icra edirəm. Deyir ki child record form. Deməli bu hansısa foreign key-ə baxır. Foreign key idi bu, deməli hansısa foreign key department ID-yə baxır. İndi department ID-yə nə baxır? Onu hardan tapaq? Mən göstərirəm. Diqqətli olun, zəhmət olmasa. Fariz bəy vermişdi sualı, amma hamı lazım bilər. Əlbəttə ki, başa düşə bilər. Deməli nədir? Select ulduz from user cons columns var. Yəni bizim HR qoşulduğumuz HR userinin bu data diction deyirlər buna. HR userinin deməli hansı cədvəllərinin hansı kolumları, yəni filtrləri üzərində constraintlər var. Burada görsədim. Onlar HR olacaq çünki user yazmışam bura. Constraint name, table column name position bizə maraqlı deyil. Table column name. Bizə lazım idi. Table name bərabərdir V yazaq. V table name bərabərdir departments. Okay, departments cədvəli and column name. Həmişə dictionary-lərdən nəsə yazanda datanı böyük hərflə yazın literalları. Çünki böyük hərflə saxlanılır. Department ID. Department ID. Deməli, departmentin department ID-sinin üzərində bir dənə nə var? Constraint var. Bu constraint-i gedək ən azından baxaq. Olduz from user constraints və constraint name name bərabərdir buna. Ay, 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 ay. Ctrl-Z. Deməli buna. Ctrl-Z bərabərdir buna. F9. Deməli bu primary key-di, paid constraint type-ı department cədvəli üzərində. Okay. Bəs bundan hansı bu constraint-dən hansı foreign key-lər açılıdır? Bu primary-dir. O da eyni cədvəldəndir. User constraints-də deməli R constraint name var. R constraint name-i dep ID PK olanlar bizə lazım. Reference mənasındadır. Baxın, deməli employee cədvəlində bundan asılı bir şey var, bir də job history-dir. Employee cədvəlində adı emp dep defqadır. Deməli
gedeyindi. Hara? User consa. Deyək ki, user cons, user cons kolumuzda adı deməli foreign key, bunu kopyalayaq. Burada constraint name-i constraint name bərabərdir. Bel olsun. Foreign key. Gördünüz? Deməli, employee cədvəlinin üzərində, department ID-sinin üzərində, employee cədvəlində department ID sütunu var. Onun üzərində bu foreign key. Deməli, bundan asılıdır employee-nin department cədvəli. Və yaxud da ki, orada iki dənə sətir çıxmışdı. Bu constraint axtarsa, deməli, kopyalayaq sonra yazaq. Bu constraint axtarsaq, copy, burada paste edək. Görərik ki, bir də job history qarşı, job history-nin yanında. Ancaq, burada elə yazsaydıq ki, bir dəfəlik, deməli, belə bir şey. Constraint name in bu bir de bu. Bir de bu. Böyle bir şey. Bize göstereceydi ki hansılar bundan asılıdır. Asan yolunu isteseniz deməli yaza bilərsiniz ki constraint name in deməli, hansı select-lə bunu tapdıqsa, o select-i bura kopyalaya bilərsiniz, sub query kimi. Bax, bu select-lə tapdıq. Bu select-lə tapdıq. İn, belə. R-ləri burada olanlardır. R constraint name-ləri. İki belə sətir var idi bizdə. Bu sizə çıxardacaq. Too many values. Düz yox. Constraint name. Göstərəcək ki, bu IDPK-dan aslında nələr var. Artıq IDPK-nı da yaxşı olar ki, təkcə buradan tapasız. Yəni, necə bayaq tapmışdıq biz. Əgər primary key olduğunu dəqiq bilirsinizsə, onda belə bir şey də eləmək olar. Bax, bunu da bura canlamaq olar. Bunun başqa bir versiyasını yazıram. Bunu da burada IDPK-nı necə tapdıq? Constraint name in IDPK. Deməli, R constraint name in. Bir dənə də burada in edirik. İn edirik ki, əgər çox olsa, məsələn, primary key bir dənə olur, amma Unica-da qoşula bilər hansısa foreign key-lər, onda bir neçə constraint ola bilər. Daha yaxşısı olardı ki, birinin üstündə bir neçə. Böyle bir şey yazabilirsiniz, problem değil. Bunu yazırıq bura. İn. Bir daha da bunu yazırıq. Ne tarzı? Böyle bir şey. Bilirəm, biraz uzun görsəniz eğer. Ama böyle bir şey. Deməli, nədir? Deyir, user constraint user cons kolumuzdan, yəni constraintləşdirilmiş, məhdudlaşdırılmış kolumlardan constraint name-ləri olar olsun ki, onların, o constraint name-lər ki, onların user constraints-i, el constraint name-ləri, bax, buradan gələn departments-in, department ID-si üzərində olan constraint-lərin içində olsun. Yəni, belə uzun bir şey yazmaq olar. Bu sizə too many values. Burada yenə ancaq bizdə söhbət constraint name-dən gedir. Constraint name. F9. Okay. Baxın belə bir şey. Bunu join-lə də vermək olar. Hətta orada çıxarda bilərsiniz ki, hansı cədvəlin, hansı sütunu, baxın hansı cədvəlin, hansı sütunu. Onu özümüz bir subquery və join-i bir yerə inline menu qoşmaqla adi heç inline view lazımdır orada. Adi join-lərini deyə bilərsiniz. Özünüz sınayarsınız. Əgər alınmasa, mən gələn dəfə görsədə bilərəm.
asan bir şeydir. Aha, ümid edirəm ki, suala cavab verə bildin Fariz bəy. Əgər bunu soruşmurdusa, deyin, sizin soruşduğunuz kimi cavab verin. Mən hesab edirəm ki, bunu soruşurdunuz. Və başqa sual olanlar var mı? Buyurun Fariz bəy, siz də sağ olun. Başqa sual olan var mı? Qulaq asanlardan, baxanlardan. Yoxdur sual olan. Sual var mı? Sual yoxdursa o zaman biz yavaş yavaş sağollaşaq.